Bugün Azərbaycanın İrandakı səfirliyində terror hadisəsi baş verib. Belə ki, nəticədə mühafizə xidmətinin rəisi qətlə yetirilib və iki nəfər mühafizə əməkdaşı yaralanıb. Biz də gördüyünüz kimi, digər media nümayəndələri kimi İran səfirliyinin qarşısına gəlmişik. Molla rejimi terrorçu bir rejimdir. İllərlə bizə qarşı bunlar hücumlar təşkil edirlər. Öz iç sifətini İran göstərdi. Azərbaycana qarşı olan münasibətini göstərdi. Nə qədər maskalansa da, nə qədər özünü gizlətsə də özünü faş elədi. Səfirliyimizin təhlükəsizliyini təmin edə bilməyən İran İslam Respublikasının ölkəmizdəki səfirliyi yüksək səviyyədə mühafizə olunur. Bütün ekspertlər və siyasi şərhçilər İran hakimiyyətini mühafizəni zəif təşkil etməkdə təqsirli bilirlər. Elə Tehranın polis rəisini vəzifədən çıxarmaqla işi bitmiş hesab etmək olmaz. Bütün proseslər və səslənilən fikirlər İranın məsuliyyətsizliyindən xəbər verir.